olan payız mövsümündə sizi salamlamaq çox xoşdur. Demək olar ki, mövsümün ən gözəl çağındayıq və siz də İncilər proqramını izləyirsiniz. Nəzərinizə çatdıraq ki, İnciləri Snejnaya Kralyeva Xəstələri Qalereyasının baş sponsorluğu ilə təqdim edirik. Odur ki, qış qarderobunuzu təzələmək istəsəz, indidən tədarük görün. Yəni, Snejnaya Kralyeva Xəstələri Qalereyasına baş çəkin. Xəz aləmində qış geyimlərinə xoş istiliklə yanaşı inanılmaz zərifliyi gətirən, illərin brendi olan Snejnaya Kralyeva xanımlarımızı dəbə və yeniliyə çağırır. Xanımların xəzə olan tələbatını çişit bolluğu və fərqli modellərlə ödəməyi bacaran Snejnaya Kralyeva xəzlərini geyən hər kəs özünü qış şəhzadəsi kimi hiss edəcək. Bizim çox dəyərli sponsorlarımızdan biri olan Xətay Estetik Klinikasıdır ki, artıq neçə illərdir ki, bizimlə bərabərdir və hər zaman səhhətlə bağlı olan, gözəlliklə bağlı olan bütün nöqsanları aradan qaldırır. Və digər dəyərli sponsorumuz da Aura Şadlıq Sarayıdır. Bəli, sevimli izləyicilərimiz, Aura ən doğru unvandır, ən gözəl günlər üçün. Beləliklə inciləri təqdim edirik. Verilişin informasiya dəstəkləri Strategiya AS, Press News AS və Toyda AS saytlarıdır. Xəyallarınıza canlandırdığınız dəbdəbəli toy günü arzularsınızsa, o zaman ən doğru seçim Aura Şadlıq Sarayıdır. Aura Şadlıq Sarayında yeni dizaynla təchiz olunmuş zal və yüksək akustika ruhunuzu oxşayacaq. Gülərüz personalın qonaqlara göstərdiyi xidmətdən olduqca razı qalacaqsınız. Yüksək səviyyəli görünüş, HD kameralarla çəkilişə isə söz ola bilməz. Gözəl və zövqlü istirahətlərdən biri də ailəlikcə sevdiyiniz insanlarla bərabər möhtəşəm bir restoranda şam etməkdir. Bu cür möhtəşəm məkanlardan biri Atlantis. Yollanırıq oraya. Şəhərimizdə axşamlarınızı fərqli, özəl günlərinizi unudulmaz edəcək daha bir möhtəşəm məkan Atlantis adı altında ixtiyarımıza verildi. Rəngarəng görüntüsü ilə diqqət çəkən, fərqli dizayn, mükəmməl akustika, ruhunuza oxşayacaq ab-hava sizə əsl zövq bəxş edəcək. 450 nəfərlik şov proqram, 150 nəfərlik banket, ailə üçün nəzərdə tutulmuş kabinetlər, o cümlədən 60 nəfərlik xınayaxtı və digər özəl günlərinizi keçirmək üçün göz oxşayan zallar fəaliyyət göstərir. Milli və Avropa, habelə Türk mətbəxinin ləziz təamları ağız dadınızı oxşayaraq qonaqlarınızı mütləq məmnun edəcək. Elə məkanın açılışında iştirak edən şov nümayəndələri də Atlantisin gözəlliyinə biganə qalmadı. Çox qəşəng, çox gözəl, xeyirli olsun. Həqiqətən də bizim Bakımızda gözəl məkanların açılmağı təqdirə layiqdir. Çünki bizim özümüzdə istirahat eləməyə, yəni gözəl məkandır. Və hər kəsdə dəvət edirəm ki, bu gözəl personalın necə deyərlər, xidmətindən onlar da yararlansınlar, çox qəşəng. Çox gözəl bir məkandır. Mən də öz növbəmdə buranın rəhbərliyini təbrik edirəm və bütün hər kəsə məsləhət görürəm ki, gəlsinlər burada gözəl anlarını, gözəl günlərini burada qeyd etsinlər. Xeyirli uğurlu olsun, bərəkətli olsun. Xeyirli olsun, uğurlu olsun. Doğrudan da bütün insanlara buradan demək istəyirəm ki, doğrudan da gözəl bir məkandır və artıq biz də buranın müştərisi olduq yəni. Çox gözəl yerdir, çox gözəl məkandır. Mən özüm də ara sıra gələcəm, burada istirahat edəcəm və böyük məmuniyyətlə, zövqlə burada öz nəğmələrimi də ifa edəcəm. Çox gözəl məkandır. Yəni, bütün izləyicilərə tövsiyə edirəm ki, asudə vaxtlarını gəlib bu məkanda keçirsinlər. Yəni, məkanı çox bəyəndim. Həm genişdir, həm işıqlı məkandır. Biz Cahan qrubu adından bir daha təbrik edirik. Ruhunuzda bərəkətli olsun inşallah.
gəlirləri çox olsun, bundan da gözəl yerlər açsın. Xeyirli düşərli olsun, deyilən, cahid edəm olsun ətrafında deyil. Qoşuluruq, xeyirli, bərəkətli olsun. Ürəkdən təbrik edirəm. İnşallah xeyirli uğurlu olsun, inşallah düşərli olsun, inşallah ruzu bərəkətli olsun. Çox gözəl məkandı doğrudan da, görüntüsü göz açır. İnşallah biz də gəlib burada yiyib içərik. Bütün təbriklərə qoşuluruq. Ürəkdən təbrik edirik. İnşallah xeyirli bir məkan olsun və düşünürük ki, insanlar burada rahatca istirahat edəcəklər. Biz də bütün təbriklərə qoşuluruq. Bir daha deyirik, xeyirli olsun. Təbrik edirik. Təbrik edirik. Xeyirli uğurlu olsun. Gözəl restoranlardan biridir, əyləncə mərkəzlərindən biridir. Hər cür şərait var. Allaha şükür, biz də burada bir müğənni olaraq, müğənni dostlarımızla bir yerdəyik. Açılışına yığılmışıq. Sahibinə də çox sağ olumuzu bildirir ki, bizi dəvət elədi. Gözəl bir restorandır, gözəl atmosferası var. Həqiqətən də atlantisə gəlməyə dəyər. Hər bir kəsi də bütün şov biznesi, necə deyərlər, müğənniləri, insaniyyət aləmləri, adi insanlar, hər bir kəsi dəvət edirik, gəlin Atlantisdə dincəlin. Təbrik edirəm bu gözəl məkanın açılışı münasibəti ilə və hər kəsi dəvət edirəm. Gəlin, buyurun, görün, çox gözəl məkandı, çox bəyəndim. Təbrik edirəm bütün səbəbkarları, çox gözəl bir məkandı, inşallah dostlarla bərabər özünüzə tez-tez yəni gələrik bura. Onu da nəzərinizə çatdıraq ki, sevdiyiniz ifaçıların mahnılarını burada təşkil olunan şov proqramlarda dinləyə biləcəksiniz. Necə deyərlər, 100 dəfə eşitməkdənsə bir dəfə gəlib görməyiniz məsləhətdir. Odur ki, bu əvəz olunmaz məkana siz də qonaq olun. Beləliklə, sevimli izləyicilərimiz, incilər proqramına baxırsınız və söyləmək lazımdır ki, əgər siz estetik gözəlliyinizə dəyər verirsinizsə və illər sonra yenə də bu gözəlliyi yaşatmaq, hər kəsi heyran etmək istəyirsinizsə, kiçik bir qüsurlar da aradan götürmək lazımdır. Bütün bunlar Xətay Estetik Klinikasında baş verir. Türkiyədən dəvət olunan Avropa təhsilli plastik estetik cərrah Sami Samin Xətay Estetik Klinikasında ən son texnologiya ilə təchiz olunan aparatlarla estetik cərrahiyyənin bütün əməliyyatlarını həyata keçirir. Bizim plastik cərrahiyyə əməliyyatları daha çox mövsimlə değişiyor. Yəni, kışın bazı əməliyyatları daha çox yapıyoruz, yazın başqa əməliyyatları daha çox yapıyoruz. Bunların dışında yazın özellikle hani talebeler ya öğrenciler tatile girdiği için, 2 ay ya da 3 ay tatile girdiği için bu arada daha çok mesela kepçe kulak ameliyatları olabilir ya da bu çene, eğri çene ile ilgili ameliyatlar olabilir. Çocuğu 7 yaşında olduğu zaman mutlaka daha erken yaşlarda ameliyat etmek lazım. 7 yaşında çocukların zaten kulak inkişafı 80% tamamlamış olduğu için 7 yaşında ameliyatı yapabiliyoruz. Tabii ki gençler için de ya da bayanlar için de bizde lipo kontrol yani GPS navigasyonu sistemli lazer cihazı, lipo kontrol cihazı var. Bunların dünyada en çok kullanılan lazer cihazıdır. En büyük avantajı çok daha ince yerlerde kullanabiliyorsunuz. İstediğiniz miktarda pi götürebiliyorsunuz ama aynı anda deriyi de tarttığı için hem 100% piden kurtulabiliyorsunuz hem de derinizde herhangi bir sarkma sallanma olmuyor. Kanama riski çok daha az, ağrısı çok daha az. Toparlama süresi daha kısa süre korset takmanız lazım. Rinoplastik ya da burun ameliyatları yani kışında çok yapıyoruz, yazında çok yapıyoruz. Ama rinoplastik ameliyatı daha çok sıcak ya da soğukla çok bir bağlantısı yok. Yani kışında yapılabilir, yazında yapılabilir. Eğer hani kışın çok tatil yani çalıştığınız yerden izin alamıyorsanız, ceza alamıyorsanız yaz mevsimi yani tatil mevsimi tam size göre yapılabilir. Burun ameliyatlarında en önemli şey mutlaka gittiğiniz doktoru bir araştırın, ellerin yani işlerinize bir bakın ve araştırın gerçekten hani bu konuda iyi mi? Çünkü burun ameliyatı ilk ameliyatı önemli. Eğer ilk ameliyatı düzgün yapılmazsa sonraki ameliyatları çok çok daha zor oluyor ve neticesi daha çok istediğiniz neticeyi alamıyorsunuz. Biz de dediğim gibi hani burun ameliyatlara geldiğiniz için tüm analizleri yapıldıktan sonra ameliyatınızı genel anestezi altında yapıyoruz. Ortalama 2 saat çekiyor. Bir gün bizde kalıyorsunuz, ertesi gün kalkıyorsunuz. Yani şunu söyleyeyim. Eski tampon yerlerini biz yeni silikonlu tamponlar kullanıyoruz. Yani siz ameliyattan bir gün sonrası burundan nefes alıp verebiliyorsunuz.
Bir hafta sonra geliyorsunuz, gipsi, sargıları her şeyi çıkartıyoruz ve sadece bir burun ameliyatta imajınızı çok çok değiştirebilirsiniz ve kendinize güvenizi daha da arttırabilirsiniz. Gözəlliyə seyrimiz devam edir İnciler programında ve indi bizim növbəti dayanacağımız Amal Studiyada orada baş veren gözəllik məqamları ilə sizi tanış edirik. Hər kəsə bəllidir ki, qadınlar bəzənib düzənməyi sevirlər. Gözəlliklərini qorumaq, hər zaman cazibədar görünmək üçün nələr etmirlər ki? Əziz xanımlar, bunun üçün artıq zaman sərf etməyə ehtiyac yoxdur. Yalnız peşəkarların və zövqlü stilistlərin çalışdığı Amal Studiyaya buyurun. Amal Studiya həmçinin məşhur xanımların, ulduzların seçimidir. Səhnəmizin zövqlü xanım müğənnisi Günay İbrahimli də öz xarici görünüşünü bu məkana etibar edir. Burada bir elə bir mehribançılıq var ki, mən Yaqut xanıma minnətdarlığımı bildirirəm. Burada belə bir mehribançılıq olmasaydı, bəlkə də mən bura tez-tez nədir, hər gün gedib gəlməzdim. Kollektiv çox gözəldir və burada işləyənlər çox gözəldir. Ümumiyyətlə, Amal Studiya minnətdarlığımı bildirirəm. Və hər kəsi bura dəvət edirəm. Əgər gözəlləşmək istəyirsinizsə, buyurun, gəlin bura. Həm gözəlləşin, həm istirahat edin. Saç dökülməsi həm qadınlar, həm də kişiləri narahat edən aktual problemdir. Bu problemin həllində plazma lifting əvəzsiz rol oynayır. Həkim-kosmetolog Şahnaz Quliyeva proseduru bizə nümayiş etdirir. Əvvəlcə xüsusi cihaz vasitəsilə xəstənin qanından plazma ayrılır. Daha sonra trombositlərlə zəngin autoplazma başın dərisinə vurulur. Prosedur həftədə bir dəfə olmaqla 5-6 seans həyata keçirilir. Bir ay ərzində effekt nəzərə çarpır. Həmçinin dərisinin rəng tonunu dəyişmək istəyənlər ən son solarium aparatı vasitəsilə bunu həyata keçirə bilərlər. Amal Studiyada xanımları mikroblading adlı yenilik gözləyir. Türkiyədə tanınmış mütəxəssislər Engin Tan və Əmsal Doğan tərəfindən seminarlarda iştirak edərək fərqlənmə diplomu ilə təltif olunan mikroblading üzrə mütəxəssis Lamiyə Ağababayeva bu yeniliyi sizə təqdim edir. Deməli, mikroblading ölkəmizdə yeni tətbiq olunmuş bir texnologiyadır. Yəni, uzun müddətli qalıcı makyaj deməkdir. Döymə üsulu ilə çəkilən qaşdan tamamilə fərqli olaraq tam təbii üsulla çəkilir və il yarımdan sonra tamamilə silinir və yeni dəbə uyğun və yaxud da eyni stildə əvvəlki qaydada yenidən çəkilir. Amal Studiya, gözəlliyə malı. Hər bir insanın həyatında həyatda bir dəfə yaşanılan toy günləri, nişan mərasimləri və xüsusi olaraq özəl günlər var ki, onları hər zaman əbədi olaraq yaddaşlara həkk etmək istəyirik. Bu cür gözəl günləri etibarlı məkana həvalə edin. Gəlinlik biz xanımların həyatı boyu qeydiyi ən gözəl libasdır. Ailə qurmağa hazırlaşan xanımların gəlinlik seçiminə xüsusi həssaslıqla yanaşdığını nəzərə alaraq, sizi ən ekskluziv modellərin ünvanı kimi tanınan Şafa gəlinliklər məkanına qiyabi səyahətə dəvət edirik. Yeah.
Alman dizaynerlərinin zərif təxəyyülü əsasında Türkiyədə istehsal olunan bu gəlinliklər, əmin olun ki, uşaqlıqdan xəyallarınızda canlandırdığınız libasların müasir modelləridir. 2015-ci ilin son kolleksiyasından seçilmiş bu zərif ecazkar gəlinliklər onu geyən hər bir qıza xoşbəxtliyi gətirəcək. Bu kolleksiyaya romantizmla müasirliyi özündə birləşdirən biçimlərin üstünlük təşkil etdiyi istənilən üslubda libaslar daxildir. Gəlinliklərdə ən son dəb sayılan əl işləmələri, tikmələr və Swarovski qaşlarla bəzədilmə diqqət cəlb edir. Həmçinin əziz xanımlar, siz bu gəlinliklərdə daha zərafətli görünmək istəyirsinizsə, ən özəl gününüzdə xarici görünüşünüzü Şafa Studiyanın peşəkar stilistlərinə etibar edin. Romantizmin, zərifliyin və gözəlliyin cazibəsinə düşmək istəyirsinizsə, o zaman sujeti izlədikdən sonra dərhal Şafa gəlinliklər məkanına baş çəkin. İncilər proqramından daha bir xəbər. Artego yəqin ki, sizə tanışdır. Bəli, sevimli izləyicilərimiz, Artego Gözəllik Akademiyası artıq fəaliyyətdən başladı. İtiraf edək ki, son zamanlar ən çox ehtiyac duyulan və çox populyarlaşan sahələrdən biri də stilistikadır. Özündə bu bacarığı və zövqü hiss edərək məşhur stilistlərin sırasına qoşulmaq istəyənlər. Artıq Azərbaycanda belə bir məktəbin olmamasından şikayətlənməyin. Ölkəmizdə ilk dəfə olaraq Artego Gözəlliyi Mərkəzi daxilində stilistikanın sirlərinə dərindən yiyələnə biləcəyiniz Artego Gözəlliyi Akademiyası fəaliyyətə başladı. Saç ustası və ya stilist olmaq istəyənlər üçün təşkil olunmuş kurslarda tələbələrə koloristika, saç kəsimləri, saç düzümləri, vizaj, permanent qaşlar və permanent makyajın sirləri nəzəri və praktika olaraq öyrədiləcək, canlı modellər üzərində iş aparılacaq. Siz də saç ustası və ya stilist vizajist olmaq istəyirsinizsə, bu kurslar məhz sizin üçündür. Dərslər ilk olaraq bazı bilikləri olmayanlar üçün nəzərdə tutulub. Artego Gözəlliyi Akademiyası İspaniya, İtaliya, Rusiya, Ukrayna və digər ölkələrdə təhsil alan məşhur və öz sözünü demiş peşəkarlardan dərs alma şansını sizin üçün yaradır. Hər kəsin yaxşı tanıdığı, stilistikada özünə məxsus dəsim xətti olan stilist Pərviz Mirzəyev sizə müxtəlif saç düzümləri və düzgün vizajın texnika və qaydalarını öyrədəcək. Avropa təhsilli kolorist Elbrus Maksudov koloristika və ya saç rənglənməsi, peşəkar saç ustası Elşan İsmailov uğurlu saç kəsimlərinin sirlərini, stilist Vəfa xanımsa permanent qaşların çəkilmə yollarını öyrədəcək. Artego Gözəlliyi Akademiyasının sizin üçün yaratdığı bu fürsəti qaçırmayın. Əlbəttə ki, təcrübəli ustalarımızı da unutmadıq. Kurslarımız daxilində təşkil olunacaq qısa müddətli dərslərdə xaricdən gəlmiş peşəkarlar tərəfindən təcrübənizi artırmağa imkanlar olacaq. Ən əsası akademiyanı bitirənlərə sertifikat veriləcək.
Bundan başqa seçilən və kursları müvəffəqiyyətlə bitirən tələbələrə Artioqa Gözəlliyi Mərkəzində çalışma şansı yaradılacaq. Həmçinin Akademiya rəhbərliyi digər sayılıb seçilən salonlarda fəaliyyətə başlamanız üçün yardımcınız olacaq. Artioqanı seçin ki, sizi seçsinlər. Tam dəyişilmək, fərqli görünmək, öz görünüşünüzlə ətrafdakiləri heyran etmək istəyirsinizsə, görünüşünüzü peşəkarlara həvalə edin. Divas Beauty-yə yollanırıq. Artıq şəhərimizdə sayılıb seçilən məkanların arasında Divas Gözəlliyi Salonunda adı çəkilir. Çünki bu məkan yüksək zövqün və peşəkarlığın ünvanıdır. Salonun peşəkar və zövqlü stilist vizajistlərindən biri Mahirdir. Hər xanıma individual yanaşan və onlara nəyin yaraşdığını çox yaxşı bilən stilist vizajist Mahirin ilk əlişi gənlik üçün nəzərdə tutulan bir obraz oldu. Özünə avanqarlığı və romantizmi birləşdirən bu obraz əsl mükəmməllik nümunəsidir. Obrazı tamamlayan daha bir vacib nüansa manikürdür. Bu fərqli manikürü bizə peşəkar manikür ustası Yasəmən təqdim edir. Əllərə xüsusi zərifliyi gətirən body artı isə rəssam vizajı sükülər etdi. Qüsursuz makyajın sirlərini yaxşı bilən rəssam vizajist Gülər qeyri-adi obrazların müəllifidir. Rənglərə rəssam palitrası ilə yanaşan Gülərin əlişlərində özünə məxsusluq nəzərə çarpır. Bu obrazın saç düzümü, sərgilədiyi işlərlə hər kəsi təəccübləndirməyi bacaran Mahirə məxsusdur. Müasirliyin və romantizmin daha bir uğurlu sintezi. Buyurun, baxın. Dırnaqlarınızın gözəlliyini həvalə edə biləcəyiniz daha bir manikür ustası Səidədir. O, fərqli, zərif bir body artla işini tamamladı. Peşəkar həkim kosmetoloq Cüzali xanımın sözlərinə görə, özündə Aleksandrit və Niyadim lazeri birləşdirən İtaliyanın Quantra System ikili lazer epilyasiyası cihazı ilə artıq əziyyətli və uzun müddət davam edən epilyasiya dövrü geridə qaldı. Divas Beauty, gözəllik carçısı. Snejnaya Karaleva Xəzləri Qalereyasının baş sponsorluğu ilə İncilər proqramına baxırsınız və ən inci xəbərləri biz sizə təqdim edirik. Bizim növbəti ünvanımız sözsüz ki, Snejnaya Karaleva Xəzləri Qalereyası olacaq. Çünki məhz bu möhtəşəm məkanda siz arzuladığınız, xəyallarınıza yaşatdığınız xəz modelini tapacaqsınız. Yüksək keyfiyyət və dəbdəbənin ən doğru ünvanı Snejnaya Karalevanın bu dəfəki ulduz qonağı xanəndə Eldəniz Məmmədov oldu. Onun xəz seçimini gəlin birlikdə izləyək. Baba, mən sənə buranı deyirdim. Snejnaya Karaleva. Burada 70% endirimlər var. Gəl, qışın malını yazda alaq. Bizə də sərfəli olsun. Çox maraqlı kolleksiyalar var burada. Eşitmişəm. Gəl, keçək. Bax, görürsən, burada nəinki xəzlərlərinə, hətta qısa qol gödəkçələrə də 70% endirimdir. Çox gözəl seçimlər var. Çox maraqlıdır.
je m'en aille, je sens que je déraille. Aujourd'hui, je te crie, je brûle tout ce que tu me dis, maudit, vomis, tout ce qui brille, la guerre s'ensuit. Sana dünyada məgər aşıq olanda qəmlər. Bəsdir öldürməyəcəksən gözəlim dünyanı. Bəsdir öldürməyəcəksən gözəlim dünyanı. Sana dünyada məgər, sana dünyada məgər aşıq olanda qəmlər. Gözəl kimin qızısan, almadan qırmızısan. Saçın ucun hörməzlər, gülü qönçə dərməzlər, sar gəlin. Hər xanımın ey xəyalı sayan, hər xanımın xəyalı sayan, qışda yayı yaşadırsan, gözəlliyin baş tacısan, Snejnaya Karaleva, Snejnaya Karaleva. Buradakı özelliklər bununla bitmir. Siz Snejnaya Karaleva'dan gözəl xəzlər əldə etməklə yanaşı, endirimlərdən də yararlana bilərsiniz. Snejnaya Karaleva'nın özəl xüsusiyyətlərindən biri də müştərilərə yüksək səviyyədə xidmət göstərməsidir. Yəni, sizə xəz seçimində peşəkar işçi kollektivi yardımcı olacaq. Odur ki, özünüzü bu gözəllikdən məhrum etməyin. Gəlin, seçin, alın və razı qalın. Snejnaya Karaleva. Əməkdaşımızın ailəsindən şənlik sədaları gəldi. İzləyək. Bu dəfə Şadyanalıq incə sənət ailəsindən gəlir. Kollektivimizin üzvü Anar bəy dost tanışını, yaxın ətrafını bir araya toplayıb, oğlu Cavidana kiçik toy məclisi keçirdi. Təbii ki, bu halda komandamızın iştirakı vacibdir. Baxın, ey əziz millətimiz, canımız, ciyərlərimiz, hər həftə sizə bütün şov biznesdən, sizə bütün xəbərləri olduqca çatdıran bax bu komandadır. Şov biznesi bir-birinə vuran bu komandadır. Müğənniləri, tanınmayanları sizə tanıdan bax bu komandadır. Gəlin bunlara bir gözəl alqışlar gəlsin, yerdə oturanlardan xahiş edirəm. Və indi burada da, Nana xanım, sizdən bir xeyir dua alacağım, tamam mı? Sonra mən davam edim. Mən də Anarı öz növbəmdə təbrik edirəm. Bugünü Allah sizə qismət eləyibdir, inşallah böyük toyunda qismət eləyər. Gözünüz aydın olsun, o gün olsun ki, inşallah sən elə uzun müddət bizdə çalışasan. Bilmirəm, bu sənin üçün alqışdır, yoxsa... Amma biz məminiyyətlə səni aramızda görmək istəyirik. İnşallah o gün olsun, böyük ol, yəni böyük toyunda da bizi dəvət eləyəsən, gələ iştirak elə, inşallah. Amin deməyən dillər lal olsun inşallah. Amin deyək, ya Rabbim. Xoş keçən məclisdə deyən kim, gülən kim, oynayan kim. Hər kəs öz rəqsi ilə bu özəl günə xoş avuhava bəxş edirdi. Mübarək, mübarək, oğlan toyun mübarək. Ay koca olan toyun mübarek.
zifti. Yavaş yavaş. Hele hele zifti. Yalla. Bağırma kız. Hay maşallah. Zifti. Anarın yaxın dostları bizim vasitəmizlə təbriklərini çatdırdı. Biz de bu məclisdə iştirak etdiyimizə görə ən böyük təşəkkürümüzü Anara və onun valideynlərinə bildirmək istəyirik. Bu günlər əlbəttə ki, çox möhtəşəm bir gündür ki, Anar oğluna kiçik toy eləyir. Allah qismət eləsin inşallah bu kolleksi və daha artıqlaması ilə də ki, böyük toyunda Allah qoysa iştirak edir. Anar dostum, ürəkdən təbrik edirəm. Onu valideynlərinə göz aydınlığı verirəm. Böyük oğlan olsun, xalqımıza, vətənimizə layiqli bir övlad kimi böyüsün. Anar zəhmətkeş atalardan biridir. İnşallah dediğim kimi sizinle bir yerde böyük toyuna kadar sizin verilişte her zaman devamlı olsun. Hepimiz birlikte. Allah hayır versin. Tamam görüşürüz. Hay Allah seni. Bugün güzel bir günde yığışmışıq. Anar müəllimin oğlu Cavidanın kiçik toy məclisidir. İnşallah böyük toyuna yığışaq. Təbrik edirəm. Həmən kirvan təbrik edirəm. Xeyir keçəsə. Arıqdır ya ona göre. Yani, çok arıqdır. Kirve. Anır oynamak istedim. Kirve nedir? Ebed olsun kirveliğimiz. Ebed olsun. Ebed olmur. He, da daimi. Yaxşı. Aynur. Bir siz de. Günay. Sağa sen ki şu an. Sağa bak. Bugün Anar'ın oğlunun ikisi toydu. Ona yarışmışıq. İnşallah böyük toyuna yaşayaq. Təbrik edirik. O gün olsun böyük toyunda, Anar qardaş yaxşı olandı. Tanınmış müğənnilərin bir-birindən gözəl ifaları gecəni daha da əyləncəli etdi. Əyir dəsmalı götür, əyir dəsmalı götür. Mən götürsəm səmiz olar, bircə dəfə səmayır. Ana qurban zifti. Bax şimdi gəlin, şimdi. Yavaş olun kız. Zifti. Yavaş yavaş. Ana sağ ol ana. Sesin var olsun. Sponsor. Ha ha. Kendim güzel bir kız kendim şehirden. Arkasınca boylanırım seherden. Kendim güzel bir kız gelip şehirden. Arkasınca boylanırım seherden. Yine dostum hayatım hele yaxşı ki varsan. Anla dostum benim derdimi sen anlarsan. Ağla dostum halımı görüp acıyarsan. Bu sevgini gizlemeyden yoruldum. Kimle yolumu kesti sensizim, sensizim. Yine duygular coştu, sanma yüreğim boştu. Beni belette koştu sensizim, sensizim. Gəlib çatdı nənə baba xeyir duasına. Deyirlər ki, nəvə baladan şirin olar. Gəlin görək, bugün Cavidan balanın nənəsi babası hansı işləri keçirir? Necəsiz, nə işləri keçirirsiniz? Mən nəvəmə ən gözəl günləri arzulayıram. Allah qismət elədi, kiçik toyunu gördüm, bir də qismət eləsin, böyük toyunu görüm. Deyirlər ki, nəvə baladan şirin olur. Bu fikirlər razısınız? Əvvəllər razı dərdim, sonra nəvəm olandan sonra razı ona razı oluram ki, əlbəttə ki, nəvə baladan şirindir. Mən ona can sağlığı arzu edirəm, uzun ömür. Elə bütün nəvəsi olmayanlara da nəvə, baba, nənə olmaqlarını arzu edirəm. Bütün Azərbaycan xalqının bütün ocaqlarında əsl belə bu günləri, bayram günlərini, əsl bu xeyir işləri
70 metre tam gel. Nevame hayatta bu hayatın enişli yokuşlu yollarında büdürememeyi arzuluyorum. Hem işe hoş günler arzuluyorum. Ona uzun ömür, can sağlığı, halamın oğluna neve, netice, büyük toyun görsün. Kardeşimizin balasının toydu. On büyük toyun görsün. Benim bugün sevincimin hiç haddi hüdudu yoktu. Yani çok sevindirim. Ama oğlumun nevasının toy ziyafatıdır. Mən bugün onları ürəkdən hamısını təbrik edirəm. Qayğıkeş ata kimi anarın da fikirləri bizə maraqlıydı. Cavidan balan atası kimi məclisin yükəsinin üzərinizə düşür. Mədə vəziyyət nə yerdədir, necə gedir toy məclisi? Vəziyyət çox, çox yaxşıdır, çox yaxşıdır. Bütün, belə deyim, bu bizim kollektivimiz başda olmaq şərti ilə bütün gələnlərin hamısına təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Biz də bu şirin balanı təbrik edir, ata-anasının başını hər zaman uca etməsini diləyirik. Uşaqların əyləndiyi, zövqlə keçirdiyi hər bir dəqiqə Free Baby uşaq bağçası da baş verir. Free Baby uşaqların sevimli məkanıdır. Niyə görə? Sujetimizdən bəlli olacaq. Bizim gələcəyimizdir. Həyatımızın bəzəyi olan körpələrin düzgün inkişafını və sağlam böyüməsini istəyirsinizsə, onları Free Baby uşaq bağçasına etibar edin. Siz bura daxil olmaqla ilk növbədə mükəmməl xidmətdən razı qalacaqsınız. Bağçada qruplar yaradılıb ki, burada da hər qrupun özünə məxsus geyinib soyunma otağı, yataq otağı, o cümlədən yeməkxana və mətbəx sizin ixtiyarınızda olmaqla yanaşı, onlayn izləmə ilə övladınızın etibarlı əllərdə olmasından əmin ola bilərsiniz. Başqa onların hər tərəfli inkişafı üçün məşğələ və oyun zalı övladlarınızın ixtiyarında. Həmçinin pediatr Aliyə Həsənova övladlarınızın sağlamlığının qeydinə qalacaq. Bu tərbi ocağında müxtəlif ekskursiyalar təşkil olunur. Tez-tez ad günləri və bayram şənlikləri həyata keçirir. Free Baby, körpələrinizin azad inkişafı. Səhhətlə bağlı olan narahatlıq hər zaman mütəmadi olaraq insanda baş verə bilər. Amma buna yol verməmək üçün vaxtı-vaxtında müayinə olunmaq lazımdır. Yox, əgər problem varsa, onu da aradan qaldırmaq mümkündür. Çünki Xətai klinikası var. Övlad ailənin xoşbəxtliyini tamamlayan ən şirin nemətdir. Bu xoşbəxtliyi duymaqdan məhrum olan və sonsuzluqdan əziyyət çəkən ailələr. Diqqət ekrana. Problemimizin həlli Xətai klinikasında. Həkim dermatovenerolog, androloq Azər Mirzəyev sonsuzluğun həlli yollarından söhbət açdı. Sağlam ailə, sağlam nəsil, sağlam gələcək, sağlam cəmiyyət deməkdir. Amma çox təəssüf ki, bu heç də həmişə belə olmur. Yeni ailə quranların 60-70%-ində, yəni təxminən 10 ailə qurandan 6-sında, 7-sində sonsuzluq kimi hallar yaşanmaqdadır. Ailə həyatı qurana qədər olan dövrdə gənclərin keçirdiyi müxtəlif infeksion xəstəliklər, cinsi yolla yayılan xəstəliklər, hormonal pozunluqlar, travmalar, bütün bunlar sonda spermatozoid prosesinin pozulmasına, xayalarda spermatozoidin hasil olmasının tamamilə azalmasına gətirib çıxardır. Bu xəstəliklər ən çox xalq arasında geniş yayılmış cinsi yolla yayılan infeksiyalardan süzənək, trixomoniyaz, xlamidioz, mikoplazma, ureaplazma, herpes kimi infeksiyalar buna səbəb olur. Bu xəstəliklər kişi cinsiyyət orqanlarını reproduktiv sistemi zədələyərək prostatit kimi halların əmələ gəlməsinə səbəb olur. Prostatda baş verən problem sonda demək olar ki, kişi cinsiyyət sisteminin tamamilə pozulmasını gətirib çıxardır. İlk növbədə bu xəstələrdə cinsi funksiyasının pozulması, erektil disfunksiya, cinsi həvəsinin azalması, cinsi həzzin olmaması, bu xəstələrdə
qarın aşağı nahiyəsində ağrılar, bel nahiyəsində ağrılar, bu ağrıların ayaqlara doğru iradəsi etməsi, eyni zamanda bu xəstələrdə yuxunun pozulması, sidiyə tez-tez getmə, gecə vaxtı sidiyə durma, sidiyin kəsilməsi, qısa olması, sidik cinsiyyət kanalından frazatın gəlməsi kimi hallar müşahidə edilir. Xətai Estetik Tibb Mərkəzində bu problemlər yüksək dərəcədə ixtisaslaşmış həkimlərin köməyi ilə və eyni zamanda ən müasir müalicə texnikalarının köməyi ilə deməli həll olunur. Xətai Estetik Tibb Mərkəzində dediyim bu ciddi problemlərlə yanaşı, eyni zamanda dərdə olan bütün sızanaqlar, gənclik sızanaqları, demodekoz, deməli, dərinin infeksiyon xəstəlikləri, dərdə bağlı bütün xəstəliklər, deməli, eyni zamanda saçla bağlı problemlər, saçın tökülməsi, seyrənməsi, saçın azalması, saçın tamamilə keçəlləşməsi kimi hallar da yüksək ixtisaslı həkimlər tərəfindən müayinə və müalicə olunur. Biz burada ən müasir metodların köməyi ilə tökülən saçlarını bərpa edirik və saçın tamamilə kökünün müalicə olunması, dərinin müalicə olunması və eyni zamanda sonda xəstələrdə normal saçın inkişafına və saç probleminin həllinə gətirib çıxaran deməli, müalicə metodlarından biz istifadə edirik. Bütün yeni ailə quran gənclərə məsləhət görərdim ki, məhz Xətai Tibb Mərkəzində ailə qurmamışdan qabaq cinsi yoldan keçən bütün infeksiyalar və digər infeksiyalar müayinə olunsun ki, sonda bu sağlam ailənin formalaşmasına gətirib çıxarsın. Artıq neçə illərdir ki, şəhərimizdə fəaliyyət göstərən bir çox kübar xanımların sevimli məkanına çevrilən az studiyaya yollanırıq. Cazibədarlıq qadının əsas silahıdır desəyə yanılmarıq. Ağılları başdan alacaq cazibədarlığa nail olmaq istəyirsinizsə, o zaman az studiyaya buyurun. İlk əlişində bizə öz zövqü və üz cizgilərinə yanaşma tərzi ilə seçilən və məşhurlaşan stilist vizajist Günel təqdim edir. Haberi varmı? Bəndə bir bilgi var, çox soğukmuş oralar, nasıl dizi? Çiçəklərlə bəzədilmiş, xüsusi əhval ruhiyə bəxş edən bu gənlik obrazı gənc qızların rahatlıqla müraciət edəcəyi bir obrazdır. Biz izliyoruz, dinliyoruz bu aralar. Salonun daha bir stilist vizajisti isə Pamendi. Növbəti gənlik obrazını da bizə stilist vizajist Pamendi təqdim edir. Öz əlişlərində müxtəlif obrazları uğurla sintez etməyi bacaran Pamendi hər kəsi təəccübləndirməyə nail olur. O, bu dəfə də uğurlu bir nəticəyə yiyələnərək öz əlişini təqdim etdi. Dans et görəliyim boyunu pusunu, dans zaten bir aşk oyunuq. Düşmez yükselttin bak nabzımı. Birileri iki geri yürü, hadi göster bana o
saçlarında olan zədələnmələrdən və saçqıranlardan əziyyət çəkənlər. İtirilmiş parlaq və sağlam saçlara görə kədərlənməyin. Bu problemin həlli yolu qaynar qaçıdır. Günəş açmıyor, telefonu da hiç açmıyor. Gördüyünüz kimi əziz və hörmətli xanımlarımız, xanımımızın saçı günəş şüalarından zədələndiyi üçün biz onu qaynar qaysı vasitəsilə təmizləməyə qərar verdik. Və xanımlarımıza məsləhətimiz budur ki, saçlarında əgər zədə varsa qaynar qaysı vasitəsilə həmin zədələri aradan qaldırsınlar. Biz indi hal-hazırda xanımımızın saçında olunan saç qıranları, zədələnmiş hissələri qaynar qaysı vasitəsilə götürəcəyik. Qadınların gözəlik sirlərindən biri də sağlam dəridir. Dərinizin gözəliyini işinin peşəkarı olan həkim kosmetoloq Arzu xanıma etibar edin. Yaş artdıqca üzdə qırışlar əmələ gəlir. Dəri öz təravətini itirməyə başlayır. Bəzi xanımlarınsa üz dərisində ləkələr yaranır. O zaman plazma lifting bu problemin həllidir. Növbəti həyata keçirilən prosedur isə gellə üz doldurulması və yanaqların korreksiyasıdır. Peşəkar kosmetoloq botoksla qaşların qaldırılması və göz ətrafı qırışların açılması prosedurunu da bizə nümayiş etdirdi. Artıq tüklərdən azad olmaq hər bir kəsin istəyidir. Lazer epilyasiyası ilə tüklərin aradan qaldırılması və ləkələrin təmizlənməsi mümkündür. Bu lazer epilyasiyası cihazının üstünlüyü ondadır ki, yay fəslində də siz rahatlıqla epilyasiya etdirə bilərsiniz. Çünki prosedurdan sonra günəş şüaları dəridə heç bir ləkə yaratmır. Həmçinin bu cihazın köməkliyi ilə kapilyar damarların aradan qaldırılması da mümkündür. Əziz xanımlar, nəzərinizə çatdıraq ki, mövsüm əlaqədar astudiyada indirimlərimiz davam edir. Gözəl və baxımlı görünmək istəyirsinizsə, gedəcəyiniz tək ünvan Astudiyadır. İncilər proqramında zövqdən, gözəllikdən, dəbli seçimlərdən danışırıq və ən əsası da odur ki, sevgi məqamlarına da vaxt ayırırıq. Bunun üçün eşq hikayəsini izləyək. For all the times I felt cheated, I complained, you know how I love to complain. For all the wrong Sevgi insanı yaşamağa sövq edən, həyata bağlayan və onu gözəlləşdirən şirin, xoş bir duyğudur. Eşqin xoşbəxtlik qapısından ailə adlı ünvana addımlayan daha bir cütlük Fuad bəy və Asil xanımın məhəbbət hekayəsini İncilər verilişi ekrana gətirir. Just how I feel. Sevgilim, saçlarını tarayıp gerdanını okşayıp ninniler söyleyip dizlerimde uyutsam seni. Sevgilim, kadere olup kalem olup mutlulukla bir son bulup en sonuma yazsam seni. Görəsən gənclər necə tanış olub? Onların sevgi hekayəsi necə başlayıb? Anar gəlmişdi, orada tanışdı. Utancaq cütlük bir-birlərində bəyəndikləri cəhətləri də dilə gətirdilər. Hər şey. Bəyənmədiyim şey yoxdur yani. Səmimilik, sadəlik, mehribanlıq. Gözəllik. Səmimidir. Diqqətlidir. Bu qədər. Bizim çəkdiyimiz xoşbəxtlikdən onlara da nəsib olsun. Mən də həmçin. Xoşbəxtliyəm. Özümüz kimi. Baş tacın mən olaram, dərvazə
etsən danadın mən olaram. Sultan olsan baş tacın mən olaram. Pərvaz etsən qanadın mən olaram. Eşqlə vuran ürəyim, həyatda gərəyim. Çəməldə çiçəyim, ömrünə bəzəyim. Toyda ağsaqqalların, ağbilçəklərin xeyir duası həmişə vacib hesab olunub. Yaryanlardan olsun, bütün nənələrə, babalara nəvə toy görmək qismət olsun. Allah xoşbaxt eləsin, bütün nənələrə, babalara belə böyük toy qismət eləsin, nəvələrimə. Sizə də Allah can sağlığı, uzun ömür, müvəqdən arzu yaxşıq. Bugün mən böyük nəvəmiz, Asil xanımın toy günü. Biz onun toy mərasimində iştirak edirik. Mən onlara, hər ikisinə, Fuad bəyə də, qızım, nəvəm Aysel xanıma da çox xoşbəxtli arzu edirəm. Həyatda nə şirin şey varsa onlara məxsus olsun. Onlara qism, Allah qismət eləsin. Həyatdan yenim deməsinlər. Oğullu qızlı olsunlar. Şənap havada davam edən toyda qohumlar, yaxınlar qol qaldırıb oynamağa, gənclərin sevincinə şərik olmağa çalışırdılar. İtibarən ailə həyatına qədəm qoyan Fuad bəy və Asil xanıma yalnız bu həyatın sevincini duymaq arzusu ilə xoşbəxtlik diləyirik. Birləşən əlləriniz heç vaxt ayrılmasın. Bu həftənin İncilər proqramında beləcə yola saldıq. Sizinlə sağollaşırıq. Öncədən bir daha xatırladırıq ki, proqramımızın baş sponsoru Snejnaya Karalyeva Xəz Dəri Qalereyasıdır. Əgər siz qış mövsümdə əsl qar şahsadəsi kimi görmək istəsəniz, yolunuzu mütləq Snejnaya Karalyeva Xəz Dəri Qalereyasına salın. Xəz aləmində qış geyimlərinə xoş istiliklə yanaşı inanılmaz zərifliyi gətirən, illərin brendi olan Snejnaya Karalyeva xanımlarımızı dəbə və yeniliyə çağırır. Xanımların xəzə olan tələbatını çeşid bolluğu və fərqli modellərlə ödəməyi bacaran Snejnaya Karalyeva xəzlərini geyən hər kəs özünü qış şəhzadəsi kimi hiss edəcək. Digər dəyərli sponsorumuz Xəta Estetik Klinikasına təşəkkürümüzü bildiririk. Estetik gözəlliyinizlə bağlı olan nöqsanlar, sağlamlığınızla bağlı olan rahatlıqlar, bütün bunlar Xəta Estetik Klinikasında aradan qaldırılır. Digər dəyərli sponsorumuz Avro Şadlıq Sarayıdır. Həyatınızın ən önəmli günlərini Avro'ya etibar eləyə bilərsiniz. Niyə görə artıq bu bəllidir. Qarşıdan gələn payız fəslində toy etməyə hazırlaşanlar, sizə xoş müjdəmiz var. Belə ki, Avro Şadlıq Sarayında sentyabr-oktyabr aylarında xüsusi endirimlər var. Odur ki, o özəl gününüzü bu gözəl məkanda qeyd etməyi qaçırmayın.
Gigiyenik qaydalara əməl olunmaqla keyfiyyətli məhsullardan hazırlanan təamlar ağız dadınıza dad qatacaq. Biz sadəcə demirik, dediklərimizə əməl edirik. Beləliklə, gələn incilərdə görüşərik. Gəlik!